Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimizi kimi ötən gecə müğənni Səyyəd Əlizadə koronavirustan dünyasını dəyişib. Bir az xəbər verir ki, müğənni Rəqsani İsmailova sosial media hesabında Səyyəd Əlizadənin ölümündən kədərlənərək çox üzüldüm, çox pis oldum, Allah sizə rəhmət eləsin. Bu il çox dəyərli, sevilən sənət insanlarımız dünyasını dəyişdi. Uşaq vaxtlarımızdan sizin mahnılarla böyüdük. Gözəl insan idiniz. Kaş ki sizin sağlığınızda əməkdar artist adı veriləydi. Düşünürəm ki, danışmayayım. Ancaq bəzən danışmaq lazımdır. Çox heyfər olsun ki, əməkdar xalq artisti bugün elə insanlara verilib. Sizlərə baxıb onlardan utanıram. Azərbaycan dilində normal danışa bilməyən və bizim insanları qara cəmaat adlandıranları. Güya bunlar elit təbəqənin sənətçisidir. Uşaqdan soruşsan Səyyəd Əlizadə kimdə hansı mahnısı var əzbərdən deyəcək. Biz sözlə Allah rəhmət eləsin, məkanınız cənnət olsun. Siz sənətə gəldiyiniz gündən xalq artisti olmuşsunuz, Allah sizə rəhmət eləsin sözlərini yazıb.